çağırıram, gel yanıma. Gel adına kurbanım. Mirza Abdülcabbaroğlu Babayev 1913-cü ilin 16 iyulunda Bakının Maştağı kəndində anadan olur. Çox uşaqlı Marif Pərvər ailədə böyüyür. Musiqiyə marağı qarmon ifaçısı olan anası Sona xanımdan qaynaqlanır. Mirzə Babayev Sənaye İnstitutunda və rəssamlıq məktəbində təhsil alır. Böyük Vətən müharibəsindən qayıdandan sonra bir neçə il memar kimi fəaliyyət göstərir. Lakin musiqiyə olan sevgisi Mirzə Babayevi 1948-ci ildə Azərbaycan Dövlət Konservatoriyasına gətirir. Müəllimi Bülbül onu opera müğənnisi kimi hazırlamaq istəsə də, Tofiq Quliyevin təkidi ilə estrada janrına yönəlir və Azərbaycanın ilk estrada ifaçısı olur. 40-dan artıq filmdə aktyor kimi rol alan Mirzə Babayev 1992-ci ildə Xalq Artisti Fəxri adına, 2002-ci ildə isə Şöhrət Ordeninə layiq görülür. O, 2003-cü ilin 13 yanvarında dünyasını dəyişir. Səryadına qurban.